sələflərin başına müsibətlər gələndə necə şükür edərlər? Vallahi insan təəccüb edir. Bunlar necə insan olub? Necə olmağın bilməsini səxlər? Onlar nə ilə tərbiyə olunub? Və bunu soruşmalı. Çünki adam onlar haqqında oxuyanda elə bilirsən onlar insan olmayıblar. Yəni, insan bunlara dözə bilməz. Bütün gecəni yatmır, səhərə qədər ibadət edir. Gündüzü işləyir, özdə oruzdur. Və işlədiyin də sədəqə verir. Bu necə adam olub görəsən? Bu yaxşı adam olub. Əslən bu soruşulmalı. Sən necə adamsan? Sən nə tər adamsan? Və soruşulmalıdır bu. Onlar nə ilə tərbiyə olunub? Kimdən tərbiyə almışlar onlar? Kitab və sünnə ilə tərbiyə olunmuşlar. Kitab və sünnə ilə tərbiyə olunan insanlar onlar kim olacaq? Ən azından onlar kimi olmasa da onlara bənzəmək istəyəcək. Nə futbolisinə, nə karatesinə, nə cidoisinə, nə atlananına, nə tullananına onlara oxşamaq istəməyəcək adam. Oxşamaq istədiyi Abu Bakr olacaq, Omar olacaq və hər bir şeyin hamısının başında Muhammed s.ə.v. olacaq, Osman olacaq, Əlisi olacaq, Siddiq olmaq istəyəcək, Faruq olmaq istəyəcək, Həyalı olmaq istəyəcək, Aslan olmaq istəyəcək, Əsadullah, Əli olmaq istəyəcək, radiyallahu anh, Həsən və Hüseyin kimi olmaq istəyəcək, qadınlardan Ayşə anamız kimi iffət nümunəsi olmaq istəyəcək, Xədicə anamız kimi zövcəsinin, ailəsinin verdiyi xəbərə yanında duran, ona kömək edən olmaq istəyəcək. Belə olmaq istəyəcək. Ümmətdə kişilər yetişdirən analardan olmaq istəyəcək, sələf qadınları kimi. Görsən, bizimkilər istəyir ki, o hansısa teleserialda olan uca boylu, mavi gözlü, sarı saçlı hansısa bir alçağa oxşasın uşağa. Hiç bilinmir, bəlkə də vələdizinadır. Hiç bilinmir kimdir. Lakin istəyir oğlu onu oxşasın. Səhih hədisdə gəlir ki, Muhammed sallallahu əleyhi və səlləm deyir ki, bir qadın qucağında körpə uşaqla dayanmışdı. Yanlarından zadəcan, varlı, atın üstündə və miniyin üstündə olan, varlı, təkəbbürlü geyinmiş bir insan keçir. Anası deyir ki, ya Rabbi, oğlumu bunun kimi elə? Oğlumu bunun kimi elə? Uşaq deyir ki, ya Rabbi, məni onun kimi eləmə. Körpə danışır, dil açır ki, ana, sən nə istəyirsən mənim üçün? Bu aktyor kimi olun mən? Nəyini allanmışsan? Malına, puluna, dövlətinə, filanına, filanına. Uşaq dil açır, təsəvvür edir, uşaq dözmür. Körpə danışar, körpə qucaqda danışır ki, ya Rabbi, mən onu kim eləmə. Nə istəyir bu? Əslən, özü bilmir, nə istəyir. Və sonra biri gəlir, yanlarından keçir. Onun, deyir, qolun bağlamışlar, deyir. Ona şər atmışlar. Və deyir, atın arxasına bağlayıb sürürdülər. Və o deyir ki, vallahi, mən eləməmişəm bunu. And içir. Anası deyir ki, ya Rabbi, mənim uşağımı bunun kimi eləmə. Uşaq deyir ki, ya Rabbi, məni onun kimi elə. Sadiq elə. Və təsəvvürlə, eyni surət, eyni şəkil zamanımızda gedirəklər. Baxır, maşallah, gözəl, imanlı, Muhammed s.ə.v-in əmrinə uyğun, saqqalını buraxmış, sünnəyə uyğun, əmrə uyğun, balağın qısalmış, üstü başı təptəmiz, bir gözəl, mömin gəlir. Baxır, deyir ki, ya Rabbi, içmək istəmirəm oğlum belə olsa. Və o uşaqlar həqiqətən fitrət üzərində olsaydılar, dil açardılar. Ya Rabbi, məni bax bu sələf kimi elə. Və digər biri gəlir, kostümlü, qalışlıqlı, nə bilim filanlı, cibdən düşür. Və deyir ki, çox məsələn, mənə kəş oğlum belə olaydı. Təsəvvür elə necə dəyişilir. Eyni mənzərədə öyrə xilər, eyni şəkildə öyr, eyni şeylər baş vermir. Çünki onlar bilmirlər əslən, kitabda sünnə üzərində tərbiyə görməyiblər. Allahın kitabı üzərində. Yəni insanlar malına, puluna görə, vəzifəsinə, boyuna görə, uzaqlığına görə, yaraşıqlığına görə fərqlənmirlər. Təqva ilə fərqlənirlər. Təqva, qəbdə olan təqva. Və o qiyamət günü biləcək. Çünki Allah üçün fərqi yoxdur axılar. Malın, mülkün və filanının. Çünki hələ onu hamısı Allah Subhanahu taala verib də. Allahın verdiyi də o. Sən nə ilə qürrələnirsən? Sənin özün nəsə var? Sənin özün nəsə var?